1991-ci il dekabrın 22-sində Xocalı rayonunun Meşəli kəndində soyqırma törədənlərdən biri Xaçaturyan Vaqif Çirkezoviç məhkəmə qarşısına çıxıb. Onun cinayət işi üzrə ilk iclası keçirilib. Xaçaturyan ağlamağa çalışıb, amma nə qədər çalışsa da insanlıq hissləri tamamilə öldüyü üçün ağlamaq onda alınmayıb. Gülünç vəziyyətə düşüb. Məhkəmədə nələr yaşanıb? Sujet izləyək. Tanımamış olmaz, amma işkəncə verdiyi şəxsin simasını xatırlamaması təbii qarşılana bilər. Axı onun ağlasığmaz işkəncə verdiyi insanların sayı onlarladır. Hamısını illər sonra tanıması mümkün deyil axı, amma yavaş-yavaş xatırlayacaq. İndi hesab vaxtıdır. Məhkəmənin ilk iclasında zərər çəkmiş şəxs qismində Xocalı rayon icra hakimiyyətinin nümayəndəsi, zərər çəkən Bəhlul Hümbətovun hüquqi varisi Meşəli kənd sakini Hüseyn Hümbətovla yanaşı, Vaqif Xaçaturyanın törətdiyi cinayətlərin şahidi olan Təmraz Məmmədov oldu. Nələri xatırlayırsınız Vaqif haqda? Çox şey, çox şey. Cəmaatın başını, qızlarımızın başına oyun getirməyini mən görmüşəm bunu. 10 nəfərdən cəmaatın 5 nəfər adam qaldı. Məhkəmə zalında Xaçaturyan timsah gözyaşları tökməyə çalışdı. Gözlərini çətinliklə qırpıb açan Xaçaturyan nə qədər çalışsa da ağlaya da bilmədi. Ağlamaq üçün insani hisslərə sahib olmalısan. Çünki ağlamaq əsil insanlara xas hissdir. Xaçaturyan kimi cinayətkarlara axı necə insan demək olar? O insan olsaydı, insanlara qarşı vəhşi heyvanlardan da sərt davranmazdı. Bugün bir damla gözyaşı belə axıda bilməyən, insani hisslərdən nəsibini almayan Xaçaturyan 32 il əvvəl Xocalının Meşəli kəndində nə qədər günahsız insanı, qadınları, körpələri ağlar qoyduğunu gözünün qarşısından keçirdimi? Keçirsə nə olacaq ki? Ağlayarmı? Ağlaya bilərmi? Əsla. Çünki misli görünməyən bəşiliklərə imza atan şəxs tam duyğusuzdur. Əli dinc azərbaycanlıların qanı ilə qırmızı rəngə boyanan Vaqif Xaçaturyan indi bu qanlı əllərini ürəyinin üstünə qoyaraq yazıqlanmağa çalışır. Əlini qoyduğun yer boşdur. Axı səndə ürək yoxdur. Hələ şükür et ki, biz azərbaycanlıyıq. Kimliyindən asılı olmayaraq biz insanlığa dəyər verdiyimiz üçün sənin kimi vəhşilərlə də insan kimi davranırıq. Qanundan kənara çıxmırıq. Cinayətkarı qanun çərçivəsində layiq olduğu ən sərt cəza ilə cəzalandırırıq. Qanun bizim üçün şahdır. Bakı Hərbi Məhkəməsinin hakimi Cəmal Ramazanovun sədrliyi ilə keçirilən məhkəmə iclasında Vaqif Xaçaturyanın anket məlumatları dəqiqləşdirildi. Məhkəmə tərəfindən ona hüquq və vəzifələri izah edildi, tərcüməçi ilə təmin olundu. Xaçaturyanın cinayətlərini bir daha xatırladaq. Vaqif Xaçaturyanın iştirakı ilə Xocalı rayonunun Meşəli kəndində azərbaycanlı əhaliyə qarşı soyqırım, təqib etmə, didərgin salma, silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozma cinayətləri törədilib. 27 nəfər öldürülüb, 21-i müxtəlif dərəcəli xəsarətlər alıb. 2 kənd sakini girov götürülüb, 340 nəfərdən ibarət 81 ailə daimi yaşayış yerlərindən didərgin salınıb. Vaqif Xaçaturyan bu il iyulun 29-da səhhəti ilə bağlı Ermənistan ərazisinə keçmək istəyərkən Laçın sərhəd buraxılış məntəqəsində saxlanılaraq istintaqa təqdim olunub. Qeyd edək ki, cinayət işi üzrə məhkəmənin baxış iclası oktyabrın 17-sinə təyin edilib. Turan Əzmov, Ülkər Əliyeva, Rahil Bəhlulzadə, ATV Xəbər.